Bugün Səudi Ərəbistanındakı Ras Tanura neft terminalına hücum edilib. Biz verilişin əvvəlində anonsunu da diqqətinizə çatdırmışdıq. Hücumu Yəməndəki İranın dəstəklədiyi Husilər boyununa götürüb, Husilər qrupu boyununa götürüb və pilotsuz uçuş aparatı ilə təşkil edilən hücumların artıq qarşısı alınıb və terminalın işində dayanma olmayıb. Amma nəzərə alsaq ki, dünyanın ən böyük neft terminalı sayılan Ras Tanura ilə qlobal neft tələbinin nə az nə çox, təqribən 7% qarşılanır. Bu hadisə neft qiymətlərinə də təbii ki, psixoloji olaraq təsir edib və hazırda neftin bir barelinin qiyməti 70 dollar ötüb. Təbii ki, bu məsələnin iqtisadi tərəfidir. Siyasi tərəfinə baxdıqda qeyd etdiyimiz kimi, Husilər qrupunun hücum etməsi, yəni belə bir hücumdan söhbət gedir və bu xüsusən də İran ətrafında gərginliyin yaranmasını aktuallaşdırır. Təbii ki, region ölkəsi olaraq İran ətrafında baş verən gərginlik də Azərbaycanı yaxından maraqlandırır. Bu məsələnin digər tərəfi iqtisadi tərəfinə gəldikdə az əvvəldə qeyd etdiyimiz kimi neftin qiymətində psixoloji olaraq bir bahalaşma var və gündəlik maksimal rəqəm nə az nə çox 71 dollar 38 sent olub. Əslində məlumdur ki, uzun müddətdir ki, bu regionun ölkələrində Husilər və Sələflər arasında çoxsaylı qarşıdurmalar olub. Elə Husi sözünün özü də Yəməndə yaşayan Zeydi toplumu tərəfindən qurulan dəstəyə verilən addır. Sələfiyə sözünün lüğəti mənasında isə ilk İslam alimləri və keçmiş İslam böyükləri ilə onların yolunu tutanların mənasına gəlir. Bu iki qrup arasında ideoloji və digər səbəblərdən baş verən silsilə qarşıdurmaları 2009-cu ildə Səudi Ərəbistanında Zeydi şiələrdən olan əhaliyə qarşı hərbi əməliyyatların aparılmasını, 2013-cü ildə 29 nəfərin ölümü ilə nəticələnən Yəmən hadisələrini və bugün baş verən hücumu misal göstərmək olar. Bəs görəsən, bu dəfə baş verən hücumun səbəbi nədir və neft qiymətlərindəki artım davamlıdırmı? Bu mövzunu bizimlə canlı bağlantıda olan iqtisadçı professor Elşad Məmmədovla müzakirə edəcəyik. Elşad bəy, hər vaxtınız xeyir. Xoş gördük sizi. Hər vaxtınız xeyir, bayramınız xeyir gəlmişim. Təşəkkür edirik sizə, Elşad bəy. Elşad bəy, Husilərin üzərinə götürdüyü hücumdan sonra neft qiymətlərində artım olub. Burada səbəblər tarixə mi gedir, yoxsa əsas maraq biznesi? Yox, burada ümumiyyətlə həm iqtisadi amillər var, həm siyasi amillər var. Aydın məsələdir ki, bu İslam dünyasında sünni şiə qarşıdurması ilə bağlı və əgər ölkələr müstəvisinə bunu keçirsək, İranla Səudi Ərəbistan arasında və bütövlükdə bir sıra ərəb ölkələri arasında olan ənənəvi problemlər şübhəsiz ki, siyasi və ideoloji məzmunda daşımaqdadır. Amma aydın məsələdir ki, siyasət müəyyən mənada burada iqtisadi maraqlarla və biznes maraqları ilə tamamlanır və biz görürük ki, bugünkü gün dünya iqtisadiyyatında və o cümlədən enerji daşıyıcıları bazarındakı bu qeyri-müəyyənlik, volatillik, o cümlədən Ərəb ölkələri ilə İran münasibətlərində neft amilinin də nə qədər prioritet rol oynamasını göstərir. Ona görə də hesab edirəm ki, burada həm iqtisadi, həm siyasi amillərdən danışmaq daha məqsədə uyğundur və daha düzgün olardı. Elşad bəy, neft qiyməti 70 dollara ötməyəcək deyirdilər. İndi isə biz bu qiymətin 68 dollara olduğunu görürük. Bəs bundan sonra dinamik artımlar ola bilərmi və ümumiyyətlə neft sektorunun aqibəti necə olacaq? Bilirsiniz, əslində doğrudan da ötən il müşahidə edilən proseslər, neftin qiymətinin kəskin şəkildə azalması neftlə bağlı bir çox bədbin proqnozlara əsas verir. Bundan əvvəlki dövrlərdə, aylarda və illərdə də faktik olaraq neftin qiyməti OPEC Plus razılaşması hesabına sabit bir qədər yüksək qalırdı. Ötən il isə biz gördük ki, mart ayında qiymətlər kəskin şəkildə düşdü. OPEC Plus razılaşması formatı bütövlükdə demək olar ki, həmin dövrdə iflasa uğradı. Sonra bir ay sonra ölkələr yığışdı, yenidən razılaşmalar əldə oldu və qeyd etmək lazımdır ki, məhz o OPEC Plus razılaşmasının yenilənmiş formatı xeyli dərəcədə neft qiymətlərinin sabitləşməsinə şərait yaratdı. Bununla yanaşı şübhəsiz ki, biz əsas 3 oyuncunun Rusiya, Səudi Ərəbistan və Amerika Birləşmiş Ştatlarının strateji yanaşmalarına, neft siyasəti ilə bağlı konseptual platformalara söykənməsinə nəzər salmalıyıq ki, faktik olaraq bu ölkələr arasında bir qədər müəyyən dövrdə açıq, müəyyən dövrdə qapalı və sətir arası
bəyanatlarda, tezislərdə öz əksini tapan mübarizə gedir. Və ötən ilin yazında Rusiya Federasiyası faktiki olaraq ilk baxışdan güzəştə getdi, neft hasilatının azaldılmasına getdi. Amma Səudi Ərəbistanla müqayisədə Rusiya büdcəsi və Rusiyanın bütövlükdə makroiqtisadi parametrləri, iqtisadi durumu neft qiymətlərinin daha aşağı səviyyədə olmasına dözümlüdür. Ona görə də ilin sonuna yaxın biz gördük ki, Rusiyanın bu siyasəti öz effektivliyini göstərdi və artıq OPEC Plus'un yeni razılaşması çərçivəsində biz görürük ki, Səudi Ərəbistan bu son bir il ərzində faktiki olaraq hasilatının 20%-ni qurban verməyə hazırdır. O ki, qaldı Amerika Birləşmiş Ştatlarına. Amerika Birləşmiş Ştatlarında şiş texnologiyaları üzərindən reallaşdırılan neft hasilatı 60 dollar üzərində neftin formalaşması şəraitində rentabelli olur. Ona görə də son bir il ərzində baxmayaraq ki, OPEC Plus'un heç bir formatında ABŞ iştirak etmir, amma Amerikada neft hasilatı 20%-ə yaxın köpmüşdür. Eyni zamanda Rusiyada da 10%-ə yaxın neft hasilatı azalmış. Tüm bunlar şübhəsiz ki, neft qiymətlərinə təsir göstərir. Amma biz tam şəkildə məhz səbəblərin bundan ibarət olmasını desək, hesab edirəm ki, tam aydın mənzərəni göstərmiş olmalıyıq. Çünki unutmayaq ki, son bir il ərzində Amerika Birləşmiş Ştatlarında kəskin şəkildə dollar emissiyasına əvvəlcə Trump administrasiyası, indi Biden administrasiyası getməli olur və belə olan halda dollar kütləsinin 10 trilyona qədər artması şübhəsiz ki, bütün aparıcı aktivlərə qiymətlərin artmasını şərtləndirir və o cümlədən də neftə. Ona görə də mən hesab edirəm ki, məhz dollar devalvasiyası hesabına xeyli dərəcədə neftin qiymətlərinin bahalaşmasının biz şahidi oluruq. Proses hesab edirəm ki, 80 dollara qədər də gedə bilər. Lakin texnoloji amillər var və dünya iqtisadiyyatındakı böhran heç də sona doğru getmir. Bunu da nəzərə almaq lazımdır. Ona görə hesab edirəm ki, qiymətlər artdıqca bir tərəfdən Amerika Birləşmiş Ştatlarının neft təklifi çoxalacaq. Digər tərəfdən Rusiyada bugün artıq açıq şəkildə görünür ki, hasilatın azaldılmasına getmir. Təsadüfi deyil ki, Səudi Ərəbistan bir tərəfdən azaldırsa, Rusiyaya OPEC Plus faktiki olaraq yaşıl ışıq yandırdı ki, hasilat artsın. Ona görə də düşünürəm ki, təqribən 80 dollara yaxınlaşanda qiymətlər və müəyyən qədər dövr lazımdır ki, Amerikada hasilat artsın və hasilat artandan sonra qiymətlər yenidən azalmaya doğru dəyişəcək. Elşad bəy, yəni siz hazır ki gözləntilərə və mövcud bazardakı prosesləri dəyərləndirərək qeyd etdiniz ki, yəni 80 dollara qədər bahalaşa bilər. İlkin olaraq proqnoz bundan ibarətdir qeyd elədiniz. Məlum məsələ Azərbaycanın büdcəsində də, yəni ümumiyyətlə neft qiymətləri bizim də yaxından izlədiyimiz bir məsələdir ki, Azərbaycan neft istehsal edən ölkədir və büdcənin əsas hissəsi neftdən daxil olmalar hesabına formalaşır və bu ilin büdcəsində də neftin qiyməti 40 dollardan götürüb. Əgər qeyd etdiyiniz kimi proqnozlar özünü doğrularsa və 80 dollara qədər neft qiyməti bahalaşarsa, bu büdcənin icrası ilə bağlı, sosial iqtisadi layihələrin icrası ilə bağlı nə vəd verir? Hesab edirəm ki, bu büdcəyə yenidən baxmalı olacağıq. Belə olan təqdirdə və büdcə xərclərinin artırılması labüddür. Yeri gəlmişkən, bu olduqca mühüm məsələdir. Azərbaycanın həm işğaldan azad olunan ərazilərinin sosial iqtisadi inkişafı nöqteyi nəzərdən bərpası baxımından, həm də bütövlükdə investisiyaların, kapital qoyuluşlarının artımı, sosial ödənişlərin yüksəldilməsi nöqteyi nəzərdən xərclərin artılmasına ölkədə ciddi ehtiyac var və ona görə də mən şəxsən onun tərəfdarıyam ki, artan gəlirlər ehtiyatlara deyil, ölkə iqtisadiyyatına istiqamətlənsin. Buna çox ciddi zərurət var və hesab edirəm ki, bəli, büdcəyə yenidən baxılmalı olacaq. Bugünkü dinamika davam edərsə və biz büdcə gəlirlərinin artımına, neft fondundan transferlərin çoxaldılmasına və o transferlərin bir tərəfdən sosial istiqamətə, digər tərəfdən isə əsaslı dövlət kapital qoyuluşlarına yönləndirilməsinə ehtiyac var ki, biz bununla faktiki olaraq bugünkü gün dünya iqtisadiyyatındakı böhran şəraitində xarici iqtisadi şokların və bütövlükdə təsirlərin ölkəmizin iqtisadiyyatına maksimum şəkildə yumşaldılmasına şərait yarada bilər.